Mən Vasif müəllimlə sağollaşmalıyam. Əslində mən bir məqamı deyim sonra. Olur, ay düşmə. Ülvi, bütün veriliş boyu heç biriniz hiss etmədi ki, Vasif müəllimin artıq 40 dərəcə temperaturu var. Doğrudan. Təzik 170-dir. Hə, oğlum, çox. Allah şömin olsun. Ona görə, yəni bizim verilişə olan hörmətindən o xəstə halı ilə gəldi, oxudu, yəni bacardığı qədər. İndi görürük ki, biz artıq görürük ki, artıq Vasif müəllim dayana bilmir. İnşallah siz burada, mən burada gələcək. Allah rəngindən artıq hiss olunur. Dərhal klinikaya. Dərhal klinikaya. Gedirəm elə klinikaya. Orada da müalicəmizə davam edəcək. Hər şey yaxşı olacaq, narahat olun. İnşallah. Uğurlar sizə. Uğurlar. Qaydasında, normal. Məndən diqqətlə baxırdım ki, bəs pləkəndə... Vasif müəllim mahnıları qalıbsa, mən oxuyaram o yerdə. Onu da bacarırsan, problem deyil.